Daxili İşlər Nazirliyi Nəqliyyatda Baş Polis İdarəsi Su Nəqliyyatında Polis İdarəsinin Lənkəran Xətt Polis Şöbəsi əməkdaşlarının daxil olan məlumat əsasında keçirdikləri əməliyyat zamanı əvvəllər məhkum olmuş Lənkəran şəhər sakini Elman Abdullayev Sütəmirdov çayının Xəzər dənizinə tökülən hissəsində polislər tərəfindən tutulub. Onun əlindəki selofan torbadan ümumi çəkisi 4 kg 260 qram olan yüksək təsir edici xəstəyə malik narkotik vasitə tiryaki aşkar olunub. Elman Abdullayev tiryaki əldə etdikdən sonra onu dəniz kənarında gizlədib. O narkotik vasitənin başqalarının əlinə keçməməsi üçün mütəmadi olaraq yerini dəyişdirib. Sonuncu dəfə Elman Abdullayev tiryakin yerini dəyişdirən zaman su polisləri tərəfindən saxlanılaraq istintaqa təqdim edilib. Xanım Nağıyeva, Əfqan Poladlı, Azərtaç.